Azərbaycanın qələbəsi ilə bitən Vətən müharibəsi zamanı ələ keçirilən erməni həbsçiləri arasında Xocalıda girov götürülən dinc azərbaycanlılara qarşı işkiənçə verənlərdən biri Lüdvik Mikitsyan da var. Hazırda onun ətrafında istintaq hərəkətləri aparılır. Hərbi prokurorluqda Xocalıda soyqırımı törədilməsi ilə bağlı istintaq dəvam edir. Həmin cinayətçinin istintaqının Azərbaycan Respublikasının tərəfində çıxdığı beyanxah müqabilələrinə, beyanxah hüquq normalarına Azərbaycan Respublikası Cinayət və Cinayət-prosessual Məcəllələrinin tələblərinə uyğun aparılmasını təmin etmək məqsədi ilə iş üzrə cinayətin həcminin böyüklüyü, şübhəli təqsirləndirilərlər, zərər çəkmiş şəxslərin, hətta arşdırma olaraq xüsusiyyətlərin sayının çoxluğu nəzərə alınaraq iş üzrə beş əsas istiqamət müəyyən edilmişdir. Bunlar Azərbaycan xalqına qarşı Xocalıda, Qara Dağlıda, Meşəldə və digər yaşayış məntəqələrində törədilmiş soyqurum, əsir düşmüş və görə götürülmüş şəxslərə qarşı işgəncə terror, dövlətə və vətəndaşa, vətəndaşlara vurul və vurulmuş ziyan və müasir dövrdə düşmənlə təmas xəttində milli ədavət və düşmənçilik niyyəti ilə törədilmiş xüsusilə ağır e, cinayətlər kimi istiqamətlərdir. Həmin cinayətin ismindəki zamanı Qxı, Xocalı soyqırımı üzrə olmaqla ümumilikdə 297 şəxsin Azərbaycan Respublikası Cinayət Məcəlləsinin soyqırım, deportasiya, işkəndici Müharibə adət və qanunlarını pozmaq və digər maddələrdə nəzərdə tutulan cinayətləri törətmələri sübuta yetirildikdən həmin 297 şəxs barəsində qeyd olunan maddələrlə 30 nəfər şəxs qisməcə cəlb edilmələrinə dair qərara qəbul edilmiş, məhkəmə tərəfindən barələrinə həbs qətin tədbiri seçilmiş və aqtarışlarının təmin edilməsinə ötür sənədlər müvafiq təşkilatlara göndərilmişdir. Qeyd olunan 297 şəxsin arasında keçmiş SSR-nin 366-cı motoratıcı alayının Hərbi qulluqçuları Seranov Hanyan, Yuri Zarvigorov, Yevgeniy Nabokih, Valeriy Chechyan və digər hərbi qulluqçular da olmuşdu. 1991-99-cu illərdə əsir və qərloluqda olan Azərbaycanlı vətəndaşlara qarşı işkəncə cinayəti törətdiyi müəyyən edildiyindən ona Azərbaycan Respublikası Cinayət Məcəlsəsinin 113, yəni işkəncə maddəsi ilə ittiham elan edilmiş barəsində məhkəmə tərəfindən həbs qət imkan tədbiri seçilmişdir. Məqdırətçiən Vətən müharibəsi dövründə e, deməli 2020-ci ilin oktyabr ayında e, qirovların arasında həlak keçirilmişdir və e, onun barəsində cinayət işinin təqibi zamanı məəlumatlar olduğundan biz ona e, deməli müvafiq istintaq əhkətləri aparıldıqdan sonra yan yəni, tanımaya təqdim etdi üzləşdirmə istintaq əhkətləri apardıq və məyen etdik ki O ə, həmin dövrdə girovluqda olan Azərbaycan vətəndaşlarına qarşı işgəncələr törətmişdir. Və ona görə də ə, deməli o həmin qeyd etdiyim maddələrlə cinayət məsuliyyətindən cəlb edilmişdir. Hal-hazırda da onun barəsində istintaq davam etdirilir.